ABŞ-nin dövlət katibi Anthony Blinken, Türkiye'nin Xaricişlər Naziri Hakan Fidan'la Cənubi Qafqazda sülhün bərqərar olunmasını müzakirə edib. Bu barədə Dövlət Departamentinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, Blinken telefon danışığında oktyabrın 23-də Ankara'da baş verən terror aktı ilə əlaqədar Türkiyəli nazirə başsağlığı verib. Onlar həmçinin qarşılıqlı əlaqələrin regionda hamı üçün faydalı olacağı ilə yanaşı, Cənubi Qafqazda ədalətli və davamlı sülhün əldə edilməsinin vacibliyini müzakirə ediblər, deyə məlumatda bildirilir. Tərəflər Livandakı son hadisələri, habelə Qəzanın şimalındakı humanitar vəziyyəti də müzakirə edib. Türkiyə Xarici İşlər Naziri Qəzanın şimalındakı vəziyyətin fəlakət miqyasına çatdığına diqqət çəkərək, ora humanitar yardımların aramsız şəkildə çatdırılmasının önəminə toxunub. Hakan Fidan həmçinin Qəzzada atəşkəsin elan olunmasının və İsrailin Livana qarşı hücumlarının dayandırılmasının vacibliyini vurğulayıb.